200-ə yaxın sakinə olan Nəcəfəli dincə kəndində quruculuq işlərinə bu ilin mart ayında start verilib. Kənddə müasir tələblərə cavab verən 78 şagird yerlik məktəb binası Şəhər mərkəzi tikilir, şəhər yolu əsaslı yenidən qurulur. 3 mərtəbədən ibarət olacaq məktəb binasında şagirdlərin rahat şəkildə təhsil almaları üçün hər cür şərait yaradılacaq. Keçirilən dərslərin keyfiyyətini artırmaq məqsədi ilə məktəbdə 13 sinif otağı, şahmat sinifi, kitabxana, elektron lövhəli sinif, kompüter otağı, hərbi kabinə, laboratoriyalar və idman zalı tikiləcək. Həmçinin qazanxana və bufet inşa olunacaq. 2 mərtəbədən ibarət olacaq kənd mərkəzinin binasında feldsher-mama məntəqəsi, avtomat telefon stansiyası, poçt bölməsi, baytarlıq xidməti, polis məntəqəsi, kitabxana, Yeni Azərbaycan Partiyası, ərazi ilk təşkilatı, icra nümayəndəliyi, bələdiyyə, arxiv və tədbirlər zalı yerləşəcək. Yaşayış məntəqəsində xidmət mərkəzi də inşa olunur. Burda isə əhaliyə ticarət və məhşəd xidməti göstəriləcək. Bütün bu şəraitlər bu kənd əhalisinə bizə deyirik ki, daha rahat və daha gözəl yaşasın gələcək nəslər də gözəl təhsil alması üçün bu kənddə bu gözəl şəraitlər yaradılır. Və bunun üstündə biz dövlətimizə təşəkkürümüzü bildirdik ki, bizə belə şəraitlər yaradır. Bizim daha da rahat yaşamağımız üçün belə gözəl işlər görülür. Nəcəfəli dizə kəndində həmçinin əhalinin rahat gediş-gəlişini təmin etmək məqsədi ilə kənd daxili yollar da yenidən qurulur, geniş körpü salınır. Əvvəllər PSD deyir ki, bərbad vəziyyətdə idi. Maşınlar, yollar, gediş-gəliş, nəqliyyat hər tərəfdə tərəfəpə idi. Gediş-gəliş daha da çətindi. Bu gün şükür daha da geniş, gözəl yollar salınır, çox gözəl olur. Bunun üçün də təşəkkür edirik. Xatırladaq ki, 6-cı çağırış Naftxova Muxtar Respublikası Ali Məclisinin 1-ci sessiyasında qəbul edilmiş fəaliyyət proqramında tikinti və abadlaşdırma sahəsində də qarşıya konkret vəzifələr qoyulub. Fəaliyyət proqramında qeyd olunub ki, Muxtar Respublikada tikinti və abadlaşdırma işlərinin həcmi il-bəil il artır. Ali Məclisin sədri tapşırır ki, həyata keçirilən tikinti işlərinin keyfiyyətinə nəzarət edilməli, ayrılmış vəsaitdən səmərəli və düzgün istifadə olunmalı, tikinti obyektləri mühəndis texniki tələblərə uyğun layihələndirilməlidir. Verilən tapşırıqlara uyğun olan Bu kənddə də görülənişlərdə keyfiyyətə ciddi diqqət yetirilir. Qeyd edək ki, Ötənil Babək rayonunun Kültəpə və Gülşənəbəd kəndlərində də kompleks işlər görülüb, həmin yaşayış məntəqələri abadlaşaraq sakinlərin istifadəsinə verilib. Ərhən Novruzov, Əzər Həsenov xəbərdir.